Salam dostlar, bugün yeni bir hərbi mövzu haqqında sizlərə məlumat verəcəm. Əgər abunə deyilsəniz, kanala abunə olub bizə dəstək verməyi unutmayın. Bugünkü mövzumuz Türkiyənin Türk Aviasiya və Kosmos Sənayesi, TUSAŞ şirkəti istehsalı, T-929 ATAK 2 helikopteri olacaq. Bu helikopterin inkişafı, taktiki texniki göstəriciləri haqqında sizlərə məlumat verəcəm. Türkiyə Silahlı Qüvvələrinin ağır sinif hücum helikopteri ehtiyaclarını qarşılamaq üçün Müdafiə Sənayesi Nazirliyi ilə Türkiyənin Türk Aviasiya və Kosmos Sənayesi arasında 22 fevral 2019-cu il ağır sinif hücum helikopteri layihəsi imzalandı. Türkiyə T-129 layihəsində əldə etdiyi həm texniki, həm hərbi əməliyyat təcrübə sənayesində T-929 ATAK 2 ağır sinif döyüş helikopteri layihəsində başlayır. Əvvəla T-929 ATAK 2 helikopteri, öncəki T-129 ATAK helikopterindən həm sinif, həm digər xüsusiyyətlərinə görə fərqlənir və ilk dəfə Technofest 2019, sonrasında isə İDEF 2021 sərgisində T-929 ATAK 2 helikopterinin maketi ictimaiyyətə göstərilir. Helikopterin texniki göstəricilərinə nəzər salsaq, ATAK 2 11 ton ağırlığa, 2 nəfərlik ekipaj, 6 ədədlik qanad askısına, 1200 kg faydalı yükə sahibdir. Helikopterin zirehi onu 12-17 mm-lik güllələrdən qoruyur. Artırılmış silah yükü, 6 askıda antitank raketləri, idarə olunmayan raketlər, hava-hava, hava-yer raketləri kimi 1200 kg faydalı yük daşımağa icazə verir. Silah sisteminə kamikadze dronlar və uzaq mənzilli raketlərin də inteqrasiyası nəzərdə tutulub. Əvvəlki versiyaya nisbətən ATAK 2 böyük çaplı və yüksək zərbə gücünə sahib 30 mm-lik burun topuna sahibdir. Digər bir yenilik isə adı açıqlanmayan burun topunun üstündə yer alan ASELSAN istehsalı kəşfiyyət müşahidə sistemidir. Öncəki versiya T-129 ATAK-da ASELFIR 300T elektrooptik kəşfiyyat müşahidə və hədəfləmə sistemi istifadə olunsa da, görüldüyü qədərilə bu daha da inkişaf etdirilib. Bu yüksək dəqiqlikli infraqırmızı kamera, gecə və gündüz kameraları, lazer hədəf işarələyici, lazer məsafə ölçənin birləşməsindən meydana gələn bir sistemdir. Bir növ helikopterin gözlə deyə bilərik. T-929 ATAK 2-də eyni zamanda pərlərin üzərində quraşdırılan mildar radarı da olacaq. Daha öncə Apache helikopterlərindən tanıdığımız Longbow radarı kimi Türkiyənin milli radarı ATAK 2 helikopterlərində istifadə olunacaq. Hücum helikopterlərində atəşə nəzarət qabiliyyəti, naviqasiya dəstəyi təmin edən və aşağı aşkarlama xüsusiyyəti olan mildar atəşi idarə etmə radarı, millimetr dalga tezliyində işləyən radar sistemidir. Bildiyiniz kimi, Türkiyə həm motor problemi səbəbiylə ATAK helikopterlərində problem embargolar yaşamışdı. ATAK 2 helikopterlərində Ukraynanın Motor Sits şirkəti istehsalı 14 ədəd motor alınması ilə bağlı müqavilə imzalanıb. 2023-cü ildə ATAK 2-nin ilk uçuşunu etməsi, 2025-ci ildə isə 3 ədəd T-929 ATAK 2 helikopterinin Türk Silahlı Qüvvələrinin quru qoşunlarına təslim edilməsi planlanır. Bu qədər dostlar, istədiyiniz hərbi mövzular haqqında rəylərdə öz fikrinizi bildirməyi və abunə olmağı unutmayın.